Görsem bir tane adamdı, tərif yazır Əhl-i Beyt haqqında. Qaribə bir qıcıqla, bilmirəm. Yaxşı, sən sevmirsən, sevmə. Niyə əsəbləşirsən, yaxşı sən? 100 adam 100 adamı sevir. Hər adam adamı sevəndə sən bu qədər işitlənirsən. Bugün düşünmüşəm əməlli başlı bunun haqqında. Biri bir aktyoru sevir, biri bir sənətçini sevir, biri bir kimi sevir. Heç nə, bayaq bir nəfər status yazmışdı İmam Hüseyn haqqında, rəylərinə baxırdım. Mən izləyirəm, bu demirəm ya, cəmiyyətin ruhiyyəsi belədir. Yox, mən cəmiyyətin ruhiyyəsini müsbət dəyərləndirirəm şəxsən. Amma bəzi insanları deyirəm, düşüb üstünə ki, sən niyə İmam Hüseynlə müsbət şey yazmışsan? Ay adam, mindən adam, min adamı tərifləyir. Nə olub sənə, niyə əsəbləşmişsən sən? Nə təzə bir şey yaratmışsınız ki, İmam Hüseynlə danışan kimi bir dəst adamın üstünə düşməlidir. Nədir bu? Kim idarə edir sizi? Nə istəyirsiniz cəmaatın canından? Nədir axı bu? Kim kimi sevir, hamı ilə belə dirəşirsiniz ki, niyə onu sevirsən? Bu nə sorğulamaqdır ümumiyyətlə? Bu nə qeyri-etik hərəkətdir ən azı? Peşmansan biri bir şey yaza, bir söz kinlə, küdurətlə, biri var müzakirə açla, biri var qəribə ittiham eləmə, öz-özünü ziyalı təqdim edir. Sən güya məsələn müasirliyivə görə səviyyəli özünü göstərmək üçün, ya nə bilim hansısa xəstəliyivə görə, nədir hədəf İmam Hüseynlə başqa hədəf tapmamısan sən? Nədir sənin hədəfin? Sən səviyyəli olsun, Hüseyni tanıyasan. Hüseyni tanımaq səviyyə göstəricisidir. İlk növbədə səviyyə göstəricisidir. İspat eləməyə də hazıram. Yox, cəmaat məfhumatçı, xurafatçıdır, sən səviyyəlisən. Hər şeyi inkar elə, milli bütün dini dəyərləri inkar elə ki, mən müasirəm, səviyyəliyəm. Sən natamamlıq kompleksindən əziyyət çəkirsən, sən nəsə kiçiklik var ruhunda, ondan qurtulmaq istəyirsən, İmam Hüseynin üstündə düşmüsən sən. Mövzudan biraz uzaqlaşdım, amma həqiqətən qəribə bir şey yaranır. Yenə deyirəm, çox adam çox adamı sevir. Məsələn, mən inancılı adamam. Biri deyə ki, mən filan qərb aktyorunu, məsələn, qərb sənətçisini, yəni həm kimisi sevirəm. Biz əsəbləşib onun üstünə düşürük. Ən azından gülərik ki, bunu ömrünü sərf elədiyi adama bax. Nədir ki bu? Bu qəzəbin səbəbi nədir? Başa düşmürəm, anlaya bilmirəm sözün düzü. Heç anlaya bilmirəm. Görsən, yaşlı yetkin adamdır. Deyir, da mən sənə hörmət eləməyəcəm. Qəribə bir şeydir. Mən da səninlə qutardım. Dostluğu kəsir. Ki, sən niyə İmam Hüseyni çox istəyirsən? Demir, amma cəmiyyət bunlardan ibarətdir. Qətiyyən. Sadəcə, qəribə bir səsküy salır bir dəstə. Dəyərli insan, fədakar insan cəmiyyət içindədirsə, cəmiyyət sağlamdırsa onu sevəcək. Və o, dəyərli insana da vacib deyil cəmiyyət onu sevir ya sevmir. Əhl-i Beyt niyə deyirdi bizi sevin? Çünki bilirdi ki, qurtuluş onları sevməkdədir. Qarşıdakının qurtulması üçün istəyirdi ki, onu sevsinlər. Yoxsa onların bizim sevgimizə ehtiyacı var. Bəzi adamlar ona görə istəyir ki, onu sevsinlər. Bilir ki, sevgiləri nicat səbəbidir qarşısındakının. Özünü düşünmür o. Sevsin ki, nicat tapsın. Bircə ictimai fəaliyyət, təmənnasız xidmət üçün insanlar bir araya gəlir, 5 nəfər, 10 nəfər, qərarlaşaq, gəlin, əl-ələ verək, xalqımıza xidmət eləyək. Bu xalq xidmət olunmağa layiqdir. Kommunist əmrəli deyil bu, kollektivizm o mənada. Bu, ilahi dəyər, Allahın idarə elədiyi münasibətlər sistemidir. İmam Hüseyn Əleyhisselamın bax, eşqi necə gözəl eləyir məclislərini. Hərdən biz məclislərə gedirik, görsən ki, biri qab yiyir, biri stakan yiyir, biri yemək aparır, biri xidmət eləyir. Yiyən də dəyərlidir, xərcləyən də heç kəs sorğulamır ki, sən nəsə verdin, yox. Bura eşq mərkəzli bir münasibətlərdir. Bu gözəldir. Məclisini gərək transfer eləyək həyatımıza. Təkcə məclisində elə olmayaq. Həyatımızda elə olaq. Məclis qutarandan sonra da elə olaq. Qonşu ilə də elə olaq. Ərbəyin ziyarəti bunun kulminasiya nöqtəsidir. Neçə milyon insan bir-birinə can deyib, can eşidir. Vallah möcüzədir müasir dünyada.
möcüzədir, bir-birinə yalvarırlar, yaxarırlar ki, icazə ver sənə xidmət edeyim. Görmüşsünüz o görüntüləri, dayanıb, deyir, oturmuşam, gəlib dayanıb qabağımda. Başa düşmürəm, deyir. Oturmuşam, dayanıb qabağımda. Başa düşmürəm, bu niyə dayanıb, bəlkə telefonda nəsə eləyirəm, baxır, niyə, başa düşmürəm. Sonra soruşdum ondan ki, niyə gəlib dayanmışsan, deyir, heç nəyim yoxdur xidmət eləməyə. Günün qabağında kölgə ola bilirəm ki, dayanmışam ki, valla bu gözəl həyatdır. Və bu reallıqda həyata keçib. Bu bir və kitablarda yazılır. Məsələ bundadır ki, bu reallıqdır. Bu artıq var. Və bunu eşki yaradıb. İmam Hüseynin eşki. Və bəzi adam bundan niyə narahat olur, mən bilmirəm. Burada narahat olunasın, nə iş var ki? Buna sevinmək lazımdır. Hüseynin eşki bunu eləyə bilir. Xalqı birləşdirir, qəlbləri birləşdirir, insanları bir-birinə sevdirir. Lazımsız ixtilaflardan uzaqlaşdırır. İmam Baqir əleyhissəlama gəldi, özlərindən danışdı, dedi, nə qədər mehribansız, dedi ki, çox, dedi, məsələn, bir-birinizin cibindən rahat pul götürə bilərsiniz, icazəsiz. Dedi, yox, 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 o dərəcədə yox. Deyir, onda gedin, belə deyəndə, öz iş yüzünə məşğul olun, başımı ağrıtmayın, yəni. Mənim sənin olmasın, yəni. Başqaları deyə bilər, bu qeyri-realdır, necə, bu söhbət cibə girməkdən getmir. Yanaşmanı ortaya qoymaq istəyir imam. Ki, bu qədər bir-birinizə bağlı olasınız, mehriban olasınız. Tək-tək şeytan ovlayır, aparır. Bu din ictimai dindir. Deyir, birlikdə olun. Birlikdə olun. Vərkə və mər rakiin. Rükü edənlərlə rükü edin. Yəni, bir yerdə olun. Görüşün, əl-ələ vermək haqqında nə qədər hədis var? Tək-tək şeytan gördü, biri təkdir cəmiyyətdən ayrılıb, hücum çəkir, aparır onu. Cəmiyyətdən ayrılan, tənhalığa qapılan insan şeytanın hədəfindədir. Bu bir mənalıdır. Deyir, ona görə iki nəfər mömin insan əl verib görüşəndə, deyir ki, payızda yarpaqlar tökülən kimi günahları tökülür. Şeytan fəryad eləyir. Naləsi şeytanın ucalır ki, iki nəfər vay görüşdü, görün mehribancılıq nə qədər onu incidir və ixtilaf nə qədər onu sevindirir. 100 savab qərar verib Allah, 99-u deyir, birinci salam verənindir, iki nəfər görüşəndə. Salamun aleykum aleykəssalam, buna Allah 100 dənə savab yazdı naməyəm. Deməli, bu önəmli bir şeydir. Allahın rəhməti öz yerində bu çox önəmli bir şeydir. Deyir, iki mümin görüşəndə, bax, bir dənə deyim sizə, eşidin görün nə dərəcədə beləyə ya yox. İki nəfər mümin insan, imanlı insan görüşəndə, görün beləyə, susuz adam səhrada deyir, gəzir, su axtarır, az qalır, canı çıxsın, ölsün. Birdən görür, su gətirdilər, gözü necə işıqlanır, deyir, belə işıqlanmalıdır. Belə deyilsizsə, deməli, nəsə düz deyil. O ki, qala hələ üst turşudasan, üzrü çevirəsən oyana, mən filan kəsdən qutardım, mən bu nə sözlərdir? Bu nə yanaşmadır? Necə belə bir cəmiyyət mövcud ola bilər? İman iddiasında olsun. Biz səbirdən danışırıq, mən yaddan çıxartmamışam mövzunu. Səbir, sıx münasibətləri olan bir toplum yaradır. Səbir xüsusiyyətinin bu gücü var. Səbir münasibətləri sıxlaşdıran bir amildir. Birgə yaşayış modelidir. Səbrə söykənən model. Bildir? Eş işrətə məşğul, öz kefi üçün yaşayan, heç bir dənə çətinliyə dözməyən adamın ictimai həyatı nə olacaq? Nə sıx bağlılıq olacaq onların arasında? Mən səbri unutmamışam, amma mövzum elə səbirdir ki, gəlib bura çıxıb.